Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Günel Məhərrəmova gənc xanəndə Mirələm Mirələmovla görüntülənib. Həmin görüntülərin müğənnilərin hələ təqdim edilməyən duetlərinə klip çəkilişindən olduğu güman edilir. Qeyd edək ki, Günel son müsahibələrinin birində Kiyevdə biznesi olan ərindən ayrılmaq istədiyini qeyd etmişdi. Cütlüyün bir oğlu var. Əlavə edək ki, Mirələm Mirələmov da ailəlidir. Gel Günel, fırla. Çektin. Sen de video çek, bir de gel. El oldu gel. Da. Ha? Ha. Elle düşme, o yüzden gitme. Gitti. Mirelem ses çıkmıyor. Ya Allah. Sen...